A burada nə olub ki? Kimdir bunlar? Əlillərdir. Paylaşın dostlar, paylaşın da baxsınlar. Təcili paylaşın. Dostlar paylaşın da, təcili paylaşın. Rəhmətli metrosun üstüdü. Əlillərdir. Paylaşın dostlar, maksimum paylaşın. Qardaş çıxardın da, arvad uşaqları çıxardın da. Paylaşın dostlar, paylaşın. Dostlar paylaşın, paylaşın, zəhmət olmasa paylaşın. Paylaşın dostlar. Ağsaqqal nə baş verir? Nə olur ki? Obyekt bizim dar indidir. Çıxmır? Hə. Polisə 50 min lir pul vermişəm, görürsüz. Rəsmi şikayət eləmisiniz? Dostlar, baxın, əlillərdir hamısı. Vəziyyət pisdir bu, dostlar. Paylaşın da, qardaşlar, paylaşın maksimum, dostlar. Kardeşler, kardeşler, ailevi restoran. Ne
Hansı hansı qardaş? Qadın zat var, biraz da qadın. Paylaşın da dostlar, zəhmət olmasa paylaşın. Bağla! Bağla bakçı bağla! Hayır, uzaktırlar! Ne yapayım? Canına dağılır. Paylaşın da dostlar, zəhmət olmasa paylaşın. Cəmaət görsün. Bu ağ nədir? Bu ağın üstünə nə olub ki? Bu ağ nədir? O da söyləyir məşin nədir o? Hə. Qırıb qıdır o. Ailə uşaq var içərdə. Bəs çıxarda alır da. Dəhər olsun. Bala daşlayırlar. Suları çəkir. Hə? Suları çəkir. Məsələsə, obyektiv məsələ. Yo, obyektiv çəkir. Qardaş çəkir. Bunlar nəyə çəkir? Yo, onları çəkmir. Qardaş. Yenə qədər çəkir.